Sevdiğim insan olsa rayona dərəc edərəm. Axşamaz xəbər verir ki, bu sözləri tanınmış aktrisa Pərvin Abiyeva deyibdi. Instagramda canlı yayıma girən sənətçi izləyicilərinin suallarını cavablandırıb. Pərvin, şov biznesdə kimlərlə dostluq edib etməməsi haqqında suala isə, şov biznesdə heç kimlə səmimi münasibətim yoxdur deyibdi. Onlardan qorxuram, ona görə də uzaqdan salam-sağol edirəm, vəssalam.